Siz ölümden qorxursunuz? Çalışıram, qorxmayım, amma ki ölümdən qorxmamaq özü bir mənəvi məqamdır hesab edirəm ki, insan bir dərəcəyə çatır ki, ölümü rahat qəbul edə bilir. Da indi sual gəlib də danışıram, can verir, dünya ilə vidalaşır, yaxınları, övladları ağlayır. Onu çiyninə götürüb aparırlar, o prosedurları hamımız bilirik, sonra torpağın altına qoyurlar. Bu bir qədər qorxuncudur, amma ölümün pərdə arxası var. Dinimiz bizə deyir ki, ölüm son deyil, başlanğıcdır. Və əslində düz yaşayan insanlar ölümə hazır olur. Belə bir hədis var, deyilir ki, siz dünyaya gələndə ağlaya-ağlaya doğulursunuz. Bütün insanlar dünyaya gələndə ağlayır və hamı onu gülə-gülə qarşılayır. Və buyurulur ki, bacarırsınızsa elə yaşayın ki, siz dünyadan gülə-gülə gedəsiniz, sizi ağlaya-ağlaya yola salsınlar. Yəni bu doğrudan da uğurlu həyatdır. Ölüm haqda düşünmək ömrü azaltmır. Əksinə hədislərimizdə var, ölümü çox düşünən insanlar daha çox yaşayır.